Hər vaxtınız xeyir olsun dostlar. Mən Vəli Xanov. Bu gün nəyi sizinlə çox maraqlı bir mövzu ətrafında video çəkəcəm və videonun da mövzusu arından gördüyünüz kimi mədəniyyət fərqlilikləri, mədəniyyət şoku barəsində olacaq. Keçən dəfə video çəkəndə bu sözün tam olaraq tərcüməsini bilmirdim. Sağ olsun izləyicilərdən, rəydə bildirdilər ki, mədəniyyət şoku deməkdir. Ə, mən bilmirdim ki, yəni şok sözünün tərcüməsi yoxdur bizim dildə. Nəhsə keçək videonun əsas məsələsinə, mədəniyyət fərqlilikləri. Artıq 1 ildən çoxdur ki, Kanada da qalıram və Kanadaya gəldiyim müddətdən bu günə qədər məni təəccübləndirən hər hansı bir mədəniyyət fərqləri və yaxud da ki, insanların davranışlarında, insanların yaşayışlarında hansı fərqlilikləri görmüşəm, məni təəccübləndiribsə O barədə sizin üçün video çəkib paylaşıram. Videoya keçid eləməmişdən əvvəl həmişəki kimi kanala abunə olmağı unutmayın. Sadəcə 2 saniyənizi alacaq və pulsuzdur bu. Çox adam bilmir amma kanala abunə olmaq və videonu bəyənmək pulsuzdur. Bunu nəyə görə deyirəm? Çünki siz nə qədər videonu çox bəyənirsiz və kanala abunə olaraq baxırsınız, YouTube-un alqoritmi də elə işləyir ki, həmin mövzu ətrafında maraqlanan insanlara daha çox çaxtırır bu videonu. Kim ki Kanadağa gəlmək istəyir və arzusudur bu ölkəyə gəlmək, bu videonu həmin insanların qarşısına daha çox çıxardacaq və nəticədə də sizin köməyinizlə Həmin insanlar bu videonu görə biləcək və paylaşdığım məlumatlardan faydalanıb biləcək. 2 saniyəni ayıraraq kanala abunə olun, videonu bəyənin, keçək bizim videomuza. Əlavə olaraq da onu demək istəyirəm ki, kanala iyanə eləmək istəyənlər və bu günə qədər iyanə eləmiş hər bir insanlara təşəkkürümü bildirirəm. Siz də iyanə eləmək istəyirsinizsə, description hissəsində və Aha, buyur ya. Description hissəsində və rəydə də sizin üçün bunun linkini buraxıram. Keçid eləyərək baxa bilərsiz və kanala kiçik iynələrinizi də eləyə bilərsiz. Keçək bizim videomuzu lap başdan başlayaq. Keçə, eləmə, eləmə. Bu mikrofonu dəymə. Bunu qoy buradan açın. Keçə mikrofonu dəymə. Aha, lap birincisindən başlayım. İlk dəfə gəlmişəm bura və artıq 1 aydan sonra bir də gördüm ki, oturduğum yerdə işıq söndü. Elə bildim ki, yəni çox yüklənmə olub avtomat oradan atıb. Sonra gördüm ki, yox, bütün evin işığı sönüb, sonra hidro var burada ümumi e, isitmə sistemi, termostat, hamısı sönüb. Qəribə oldum ki, yəni bu niyə görə belə olub? Bir də görüm ev yəhsiz dedi ki, işıqlar söndü. Kanada'dadır. Biz həmişə Kanadanı belə böyük bir ölkə kimi, çox inkişaf eləmiş, ay nə bilm ordada heç bir problemlər yoxdu kimi deyiblər və həqiqətən ki, elə bir beynimizə qalıb. İşıqlar sönüb nə deməkdir? Bura sənin üçün əhəmiyyətlidir. <laughs> Bizim Əhməddidə qalanda işıqlar təsils söndürdü. Dedi ki, yəni bizə təsils olur bu işıqların sönməyi və həqiqətən ki, kimsə gəlirsə burada kabeli düzəltmək istəyirsə, nəsə internet kabelində problem varsa, ümumiyyətlə ətrafda ərazilərdə evlərin ə, işıqları bir müddət sönür və düzəldəndən sonra da bərpa edirlər. İşıq söndüsə burada bütün isitmə sistemləri zətd hamısı da gedir. Çünki hidroostat da hamısı buna bağlıdır. Nəsə işıq söndü 1 saat, 2 saat görürəm ki, yox ay alınmır bu. Bir də görürəm ki, ev soyumağa başlayır da. Onda ilk dəfə şok oldum ki, yəni Kanadada işıq niyə sönsün axı? Kanadada bu ölkədə biz başqa şeylər fikirləşirdik. Gəlirsən bura bir də görürsən ki, Kanadada işıqlar sönür. İlk şokumu burada yaşamışdım və növbəti ə, şoku deyim sizə ki, nə idi? İnsanlar burada əksəriyyəti, 90% insanlar telefonunu qulağında yox, əlində saxlayaraq o spikerə qoyurlar. Spiker neyidir. Yəni ki, səs uzaldana qoyurlar, onunla danışırlar. Bir insan, iki insan eləyə bilərlər ola bəsən qulağında tutmağın nə sə narahatçılıq, problem yaradır? Yox. İnsanların əksəriyyəti telefonla danışanda onu spikerdə danışırlar və fərq eləmir olar ki, ətrafda kimsə var, yoxdur. Buların danışığını kimsə eşidir, eşitmir. Bunlar üçün heç önəm daşınmır da bu. Əm bu mənə biraz qəribə gəlmişdi ki, niyə görə belə eləyir insanlar? Mənasını və səbəbini heç kim bilmir, özləri də bilmirlər. Sadəcə bunlar Bilmirəm niyə görə eləyirlər amma speakerdə danışmaq burada adət halındadır. Bu da mənim üçün mədəniyyət şokunun, mədəniyyət fərqliliyinin bir nümunəsi olaraq yadımdadır qalıb. Daha başqa bir məsələ, junk food məsələsi. Yəni ki, ziyanlı qidalar, fast food-lar, tez hazırlanımış yeməklər burada bildiyimiz kimi çoxdur. Amma ki, elə insanlar var ki, burada ömrü boyu Yəni 60-70 illik həyatı boyunca heç vaxt mətbəxdə yemək bişirməyiblər. Bu insanları hardan tanıyıram mən? İngilis dili kanalımı izləyənlər bilirlər ki, mən ə, Kanada o yayda çıxıb çöldə insanlardan sorğu keçirdirdiyim müsahibə alırdım müxtəlif mövzular üzrə. Və həmin müsahibələr nəticəsində də müsahibə bitəndən sonra Biraz da söhbət eləyirdik. Danışanda görürəm ki, ya insanları tanımaq istəyirəm, onların beyinləri nəyləri fikirləşir və yaxdakı həyata baxış bucaqları necədir? Kanadalı insanın Kanadada olduğu müddətdə həyatı necə keçirir, nələrə bunlar önəm verirlər, nələrə önəm vermirlər? O barədə də danışıb biraz sorğu-sual eləyəndə o o dedi ki, mənim məsələn 60 yaşım var, indiyə qədər heç vaxt evdə yemək bişirməmişəm. Həmişə mən sifariş vermişəm və axdaki e, belə olur da, yəni heç vaxt yemək bişirməmişəm, evdə də yemək bişirmək üçün heç bir ləvazimatım yoxdur. Kimsə qonaq gələndə də onları aparırıq restorana. Bu mənim üçün çox qəribə oldu ki, yəni sən heç vaxt ömür boyu yemək bişirməmisən? E, qəribə olur da, amma bunu ki də sənin yanında başa düşmək olar ki, az kişilər yani yemək bişirir, mətbəxdə yaxşıdılar. Amma qadının bunu deməyi çox qərbə olmuşdu mənə. Bu da mənim üçün bir fərqlilik yaşanmışdı. Növbəti mədəniyyət şoku şəkərin istifadəsinə, rəfine olunmuş şəkərdən söhbət gedir. Getmişəm kofe shopa və orada e, kofe istədim. Ki, bəs hansınım istəyirsən? Məndə həmişə demək olar ki, black coffee içirəm də. Yəni südsüz, şəkərsiz, sadəcə e, tünd kofe içirəm. Və buna dedim ki, black americano. Bu da dedi ki, bəs şeydir, nə sizə nə şəkər? Dədim ki, yox, şəkər istəmirəm də. Dedi necə ki, dem şəkər istəmirəm. Yəni normaldır da şəkər istəmirəm. Dedi bəs süd də istəmirsiniz? Mən dedim ki, yox. Dedi bəs necə içəcəksən onu? Dirəm ki, yəni normaldır da bu Black Americano dediyin belə olur da, və yaxdakı espressoza. Bunların şəkər mütləq qatmalı deyirəm ki, istəmirəm də. Şəkərsiz istifadə eləmirsən? Dedim ki, yoxdur. Mən taneyənlər də bilirlər ki, harda-sa 3 ildən çoxdur ki, rəfine olunmuş şəkərdən heç vaxt istifadə edəməmişəm. Və bunu gəldim ə, evdə ev yeyəsinə danışıram ki, bu günlər gəlmişəm bəs kofe shopa, orada sifariş verəndə mənə belə bir qəribə baxdılar ki, şəkərsiz içirsən və yaxdakı südçü içirsən? Bunlar da qərbi oldular ki, e, bəs dey şəkərsiz necə içdin ki onu? Deyirəm normaldır da, yəni məcbur deyirsən ki, bu şəkər. Deyir, yox o adam içə bilmir axı, pünd olur. O da mənə sonradan çatdı ki, burada şəkərin istifadəsi daha çox yayılıb. İnsanlar demək olar ki, kofeni çayı, nə bilin, belə isti içkiləri şəkərsiz, südsüz və yaxud da ki, balsız içmirlər. Bu da mənim üçün bir təcrübə həm də təcrübələndirici bir hal olmuşdur. Çünki Avropada bu normaldır. Bilirsiniz ki, Avropaya İtaliyadan daha çox inteqrasiya olunub və e, kofe içmək mədəniyyəti daha orada İtaliyaya yaxındı və onlar da şəkərsiz içirlər bunu. Mən də dedim ki, yəqin burada da elə bir şey olardı, amma çox qəribə olmuşdu. Olmuşdu nə isə. Keçək bizim növbəti bir mədəniyyət fərqliliklərimizə. Deməli, keçən yay mən getmişəm şəhərdə video çəkirəm, gəzirəm özüm, sübilsə belən furlandım. Bir də gördüm ki, Burda necə deyərlər parlament binası var. O parlament binasının qabağına insanlar yığılıblar. Mən də gedibdim ki, video çəkim, elə maraqlı olar da həm kanal üçün, həm də TikTok-da da videolar paylaşıram. Getdim yaxınlığında gördüm insanlar vaksin pasportunun məcburiyyətinə qarşı aksiya keçirirlər ki, yəni ki, my body my choice, bədən mənimdir, özüm istəyirəm, vaksin vurmuram, pasportun da mütləqliyi mənasızdır. Buna qarşı aksiya keçirdidirlər. Video çəkəcəyə gəldim, biri də əlində plakatı qaldırdı ki, çəkməni, çəkməni paylaş hər yerdə. Sonra bunu çəkdim, keçirdim kənara ki, başqa həmin o çıxış edən, qabaqda çıxış edəyənin qarşısında da insanlar yığılmışdı. Onlar da bunu dəstəkləyirdilər. Və bir də görüm iki dənə kişi mənə yaxınlaşdı və belə elədi, kameradan yayındı da, gəldi mənə yaxınlaşdı ki, bəs olar onu söndürəsən. Dedi məyə görək ki, kimsən kisən. E, dedi ki, bəs şeydir, pis başa düşmə, sadəcə biz dövlət işçisiyik. Burada e, biz mitinqdə iştirak eləyirik, sırf öz istəyimizlə. Amma ki sən bunu çəkəndə internetdə yayırsan eləsən, bizi görsələr işdən çıxarda bilərlər. Qəribə oldu ki, yəni Kanadaya gəlmisən, burada da belə bir şeylə qarşılaşırsan. O videonu indi bilmirəm paylaşacağam yoxsa yox. Hələ də o videonu paylaşmamışam. Çünki e, biraz fərqli mövzudur, biraz siyasət mövzusudur. İstəmirəm ki o barədə e, çox paylaşım. Amma edit eləyəndə bəki paylaşmaq istəsəm paylaşacağam. Həmin andakı fikrimə bağlıdır. Nəysə bunlar mənə dedilər ki, başqalarını çək, danışan insanı çək, onlar amma ki bizi çəkmə. Bu başa düşülən bir şeydir. İnsanlar sistemlərlə məcbur çəkmək ə, problemi yaşaya bilər və vaxtı ki sən ona konsent vermirsən də ona Necə deyirlər, əvvəznə xəbərdarlıq eləmürsən ki, səni çəkirəm və ya hətta kəssəvi yazıram, belə bir şey Ə, problem olmasın deyə onda videomda bəyan etdim və adamlar bir az da danışdıqları elədilər. Ə, o barədə söhbətimiz oldu ki, bəs niyə görə belə bir reaksiya verdin və niyə görə bu şeylərin yaşayacağını heç gözləmirdim. Onlar deyirlər ki, təəssüf olsun ki, belə bir şey var və ona görə də biz istəmirik ki, heç yerdə görünək, sadəcə gəlib burada dəstəyimizi göstəririk. Anyway, bu da bizim mədəniyyət şokumuzun başqa bir növü idi, keçək digər bir növünə. İnsto tendansiya mənim oxuduğum müddətdə başıma gələn bəzi məsələlər də var idi ki, burada. Azərbaycanda o həndə bizə müəllimlər gətirib öz kitablarını satırdılar və o kitabı almayana qiymət yazmırdılar, kollekumdan keçirmirdilər, nə bilim e, təcrübə işinə qiymət yazmırdılar və yaxud da ki, imtahanda kəsirdilər. Belə bir problem var idi bizdə. Mütləq ki onun kitabını almalı idin. Hətta pulun verirsən, kitabı götürməsən də olardı, kitab qalırdı, sonra o kitabı başqasına satırdılar. Qəribə bir sistem var idi də bizim oxuduğumuz universitetdə. Və ə, ümid edirəm ki, indi düzəlib o. Ənvay söhbətimiz oldu. Burda da həmin məsələnin başqa bir oxşarını yaşadım. Qoşulmuşam bir ə, dərsə və orada da ki, həmin dərsinin supervayzeri, müəllimi, yəni professordu və tanımış statusu da var bizim universitetdə. Bu da dedi ki, bəs textbook almalısınız siz. PhD tələbələri üçün textbook elə də önəmli bir şeydir də. Bu da dedik ki, hə, textbook almalısınız, əgər istəyirsinizsə. Endirimlən sizə Amazon hesabını qoyuram burada. Amazon linkini qoyuram. Həmin linkdən keçid eləyərək kitabı ala bilərsiniz. Başqalar 45 dollara alır, siz amma 30 dollara ala bilərsiniz bu linklə. Girdim həmin e, linkə və həmin linkdəki e, satıcının başqa bir insan olduğunu gözləyirdim, amma ki kitabı yazan insanın özünün Amazon hesabı var idi və o da Universitetlərə elə bir ki təklif eləyir, endirimli qiymətlə. Professorlara deyir ki, e, mənim kitabımı aldırın tələbələrə və siz həm sizə endirim olur, həm də tələbələrə endirim olur. Nəticədə siz də qazanırsınız, mən də qazanıram, tələbələr də qazanırlar. Bunu burdan almaq yaxşı, bu opsionu var da. Heç olmasa bir dənə Google-da axtarım, görüm bu kitab yoxdursa, hə, onda alaram. Google-da axtardım. 2-ci dəqiqədə həmin kitabın eynisini Google-da tapdım. Yəni Bu e, Google-da tapa biləcək. Mənim özüm üçün problem deyil də Google-da hər hansı bir kitabı tapmaq, çünki e, araşdırma azad bu məsələləri çox e, vaxtımı keçirən bir insanam. Bəzi linklər var ki, pulsuz kitabların tapılacağı, onu da çox adamlar bilir. Mən də onlardan biri. Tapdım bunu 2-ci dəqiqədə və qəribə oldu ki, yəni sən pulsuz kitabı puldan satırsan, hələ pulusa sənin tələbi olduğu və yerə 15 dollar endirim verirlərsin. Nəysə onu almadım, amma qrupdakı hardasa 17 nəfər var idi tələbələr, onlar da aldılar. Bunu gözləməzdim, amma ki oldu, təəssüf olsun ki, başqa bir universitetdə başıma gələn hadisəni danışım sizə. Müəllim deyir ki, bizə bəs imtahan vaxtında səhər saat 8-dən açılacaq suallar sizin hesabınıza yüklənəcək. Əgər kimdə isə açmaqda problem yaşansa, mənə e-mail yazsın və mən də sualı birbaşa e-mailla göndərəm. Çünki internet problemi ola bilər və ya hətta ki, sayta yüklənmədə problem ola bilər. Ə, amma bir də nə məsələ var ki mən sizə həmin o sualı əgər problem yaransa PDF formatında e-maila göndərmək 45 dəqiqədən sonra olacaq. Çünki mən deyir öz qızımı məktəbə aparacağam həmin vaxtı və 45 dəqiqədən sonra universitetə gəlib çatacam, həmin vaxtı göndərə bilərəm sizə. Sənin niyə göz deyək ki biz e-mailı göndər Saat 8-də. Əgər problem olsa da belə saat 8-də avtomatik olaraq bütün tələbələrə gəlsin də. Bunu soruşdum ki, bəs olarsan e-mail-la göndərsən saat 8-də bizə çatсын. Deyirəm yox da mən universitetə gez olan adam. Dedim, bilə deməyə universitetdə olmağınıza ehtiyac yoxdur axı sizin. Orada schedule bölməsi var və yəni e-mail-ı göndərsən, amma vaxtı təyin edirsən ki, nə vaxt bu həmin insana çatсын. O dedi ki, necə olur ki, bu yəni yəngi zarafat edir də məndən. Çünki sən professor-san, həyatının çoxunu bu akademiyada sərf etmiş insansan, e-mail göndərən, gündə yüzlərlə e-mail göndərən insansan. Schedule, ə, necə deyirlər ona, ə, də elə bir ki, vaxt qurulmuş e-mail göndərməyi bilmirsənsə bu normal bir şey deyil də çünki universitetdəki demə onlar bütün ə, akademik heyət hamısı bunu bilir və məncə bilməlidir də. Dedi ki, bəs necə olur? Düdüm heçsə e-mailı göndərəndə sadəcə yanında ə, ox işarəsi var. O ox işarəsini basırsan, saatı qurursan ki, ora nə vaxt bu e-mail çatsın. Dedi də çox sağ ol, yaxşı bir şeydir. Mən də öz kolleqalarıma deyərəm bunu. Sənin özün bilməməyin bir məsələ, hələ kolleqaların da bunu bilmir pulistatitsən head of department sən. Yəni ki e, dekanssansan da. Bu da mənim üçün çox qəribə bir məsələ olmuşdu ki, yəni insanların araşdırma məsələsi və ya təki bu kimi məsələlərdə heç məlumatı yoxdur. Keçək başqa bir. E, əslində mədəniyyət şokları daha çox yaşamışam. Sadəcə onlardan e, fərqlilikləri məni təəccübləndirən məsələləri yığcam formada. İndi nə qədər yığcam olacağı bilmirəm. Mənim videolarım uzun çəkir. E, qısa list eliyib onları sizinlə paylaşıram keçəy növbətisinə. Və başqa bir məsələ var ki, bu həqiqətən də mənə culture shock yaşatdı. Bir gün yenə də müsahibə alıram parkda. Müsahibə qotarandan sonra bir az da danışdım ondan. Ümumilikdə fikirlərini bu mövzudan kənar olaraq öyrəndim. Ümumiyyətcə nə işdir, necədir iş necə şəraiti və falan. Və bununla danışandan sonra elə söhbət gəldi, çatdı ki, bu xanımın 44 yaşı var idi və bu işsiz idi. Dedi ki, bəs pandemiyaya məna əlaqədar özümü narahat hiss eləyirəm. Bir müddət işləməyi düşünmürəm. Ona görə də istirahət eləməyi fikirləşirəm. Bəs ə, evim var mənim, ə, onun da ödənişində nə bilim kömək eləyir iş yeri falan. Sonra da dedi ki, bəs mənim qardaşım valideynlərimlə qalır. Valideynlərimin evi var, basementdə podval otağı. Amerika, Kanada da yaşayanlar bilir ki, basement otaqları da yaşayış otaqlarıdır. Qardaşım orada qalır və kirayə verir ora valideynlərimə, həmdə ki onlara baxır. Və qəribə oldu ki, yəni sən öz valideynlərinlə qalırsan, pulsuzdakı qaldığın e, otağa görə kirayə verirsən də valideynlərə və təsəvvür elə ki, hər ayın axırında gəlirsən deyirsən ki, e, ala, bu da kirayənin pulu, bağışda da bəs gecikdirmişəm zə. <laughs> Belə məsələ əslində düzgündür bu, çünki qardaşının da hardasa 47-48 yaşı var idi. Hələ də bunun e, kirayə verməyi və yax da ki, yük olmasın deyə normaldır bu amma bizim üçün biraz qəribə ola bilərdi deyə düşünürəm. Həm qalır orada kirayə verir, həm də ki onların işlərini görür, həyəti təmizləmək, nə bilim əkinçilik eləmək, təmizlik filan bu kimi işləri görür. Bəs onun valideynlərinə ona pul verir. Deyir yox da bəs valideynlərinin biraz sağlamlıqlarında problem var deyə onlar qardaşıma var asayız kömək eləyir. Amma ki pul pul almır onlardan. Demək əgər kirayə qalır, pul verirsə, valentinlər də ona istədiyinə görə pul verməliydi. Dedi, yox da yox, biraz o başqa məsələdir. Ümumiyyətlə olaraq, yəni ki, belə bir mədəniyyət fərqlilikləri, yaşadığım müddətdə məni təcribləndirən məsələlər oldu. Onu sizinlə bölüşmək istədim. Ümid edirəm xoşunuza gəldi və siz də gələndə müxtəlif cür ə, mədəniyyət fərqliliklərini yaşayacaqsınız. İstər Avropa olsun, Kanada, Amerika, istənilən ölkəyə çıxanda mədəniyyət fərqlilikləri, oxşarlıqlarını mütləq ki yaşayacaqsınız. Mənim isə bu günə qədər yaşadıqlarım bunlar idi. Təşəkkür edirəm hər bir kəsə kim ki videoya axıra qədər baxdı və axıra qədər baxdısa sadəcə rəydə bildirin. Mən də görüm ki kimlər videoya axıra qədər baxıb, onlar əsl izləyicilərdir, əsl dəstəyçilərdir. Təşəkkür edirəm hər birinizə. Sizə xüsusi olaraq Əmin Bəyli Xanov və bugünkü videomuz da bu qədər. Kanala abunə olmağı, videonu bəyənməyi və dostlarınızla paylaşmağı unutmayın. Özünüzdən möğayət olun. Növbəti videolarda görüşənədək. Hələlik.